Salamlar herkese. Bugünkü dərsimiz Organizing and Visualizing Data'dır. Keçək dərsimizə, deməli, bu chapter'da nələr öyrənəcəyik? Biznesdə istifadə olunan datanın mənbələri, numerical və categorical datalar haqqında datalar üçün table'lar, cədvəllər və qrafiklər qurmaq və qurduğumuz qrafikləri interpretasiya etmək. Bir example ile başlayalım. Choice is yours şirkəti, investisiya şirkətidir və bu şirkət öz müştərilərinə investisiya etmək üçün onlara hansı investisiya alətlərinin risksiz, hansılarının daha çox gəlir gətirdiyini göstərir və onlara kömək edir ki, hansı investisiyaya invest edəsələr daha çox gəlir əldə edərlər. Və fərz edək ki, biz də bu şirkətə işçi kimi götürülmüşük və bizim vəzifəmiz ondan ibarətdir ki, mutual funds-lar stoklar, bondlardır. Bunları müştərilərə təqdim etmək və bu haqda dataları yığmaq və müştərilərə bunu təqdim etmək onların gəlirini, risk səviyyəsini və s. göstəricilərini müştərilərə göstərməkdir. Əsasən bu Choice is Yours şirkəti mutual funds-lara fokuslanıb, əsasən də bondlara gördüyünüz kimi və onlar 184 bond seçir və bu 184 bondun sample kimi seçilmiş bondu biz present eləməliyik. Bizdən istənilib ki, bu dataları yığıb onlara təqdim eləyək. Ümumi olaraq bu 5 anlayış üzərində qurulacaq bu çapdır. Biz bu Choice is Yours şirkətinin bizə verdiyi vəzifəni icra etmək üçün əvvəlcə öz variable-larımızı define eləməliyik. Yəni bu nə deməkdir? Biz əlbəttə ki, keçmiş bondları götürəcəyik. Məsələn, keçən ilin, ondan əvvəlki illərin bondlarını götürüb, onların risk səviyyəsini, gəlirlərini müştərilərə göstərib, bu ilkilər üçün müəyyən təxminlər etməyə çalışacağıq. Define etmək, əslində keçən dərs elə buna toxunmuşuq ki, bu bizim variable-larımız hansılar olacaq, type-lara numerical, categorical olar, yoxsa bizim ümumiyyətlə etmək istədiyimiz nədir, nəyi göstərmək istəyirik və hər bir variable-ın operational definition olmalıdır və s. İkinci isə collect datanı toplamaqdır. Əlbəttə ki, bizdə əlimizdə data olmadan bütün bunları etmək mümkünsüzdür. Organize etmək, dataları müəyyən şəkildə vizual görmək və visualize, vizuallaşdırma, müəyyən qrafiklər qurmaq və həmin qrafiklərə interpretasiya edib onları analiz etmək və hansısa conclusion-a çatmaqdır. Başlayaq data collection. Datanın yığılması, əvvəlcə mənbələrdən başlayaq. Datanın iki cür mənbəsi olur. Primary data source, bir də secondary data source. Primary data source datanı toplayan şəxslərin əlində olan datalardır. Məsələn, bankları misal göstərmək olar ki, öz müştərilərinin datalarını yığırlar və onlarda böyük minlərlə və yaxud da tutaq ki, milyonlarla insanların dataları olur və onlar bu dataları analiz edirlər müəyyən formalarda və onların əlində primary data source olur. Secondary data source isə bizim internetdən və yaxud da məsələn Azərbaycanın hansısa makroiqtisadi göstəricilərini analiz etmək istəyiriksə, biz statistika saytına girə bilərik və yaxud da mərkəzi bankın saytından müəyyən dataları götürə bilərik. Bunlar artıq bizim əlimizdə secondary data source olur. Biz hazır datanı götürürük. Ümumiyyətlə, datanı 4 yolla yaratmaq olur və yaxud da toplamaq olur. Birinci, distributed by an organization or individual. Bu nədir? Bu elə primary data source-da dediyimiz example-ı burada da demək olar və yaxud da maliyyə şirkətlərinin hər hansı investisiya vasitələrini müəyyən şəkildə göstərirlər. Onlar da bu datanı toplayırlar və televizorda da görə bilərik statistika saytı, hansısa kanallarda əhalinin artım tempi və yaxud da hal-hazırda özür istəyirəm, korona virusun göstəricilərini göstərirlər. Bunlar hamısı həmin orqanizasiyanın individuallar orqanizasiya tərəfindən, məsələn WHO-nun topladığı datalardır. Survey isə sorğudur, yəni biz müəyyən sample-a, məsələn, tələbə isə qrup yoldaşlarımıza və yaxud da sosial şəbəkələrdə bunu edə bilərik, multiple choice-lər veririk və yaxud da açıq suallar, onlar isə bu suallara cavab verirlər. Bunlar
Survey olur. Eksperimentler nelerdir? Eksperimentler esasen bir misal getirir buna. Mesela biz müəyyən 50 nəfər insan qrupu yığırıq. Onların 25-inə deyirik ki, bir ay ərzində onlar yatmazdan əvvəl çay içsinlər. 25 nəfər isə yatmazdan əvvəl çay içməsinlər məsələn də. Və sonda bir aydan sonra bu yığılmış datanı biz yəni biz kontrol edirik ki, siz bunu eləyin, siz bunu eləməyin və sonda nəticəsinə baxırıq. Bu eksperiment. Ama observational study ise biz bunu kontrol edemiyoruz. Mesela sadece bakırız ki yatmazdan evvel çay içen insanlar ve içmeyen insanları sorğu geçirdirir, onları müşahede edirik ve müeyyen conclusion'a gelirik. Organizing categorical data gelip esas meseleye. Organizing data iki cür data'nı organize edilir. Categorical data'nı ve numerical data'nı. Birinci categorical ile başlayalım. İlk tool'umuz summary table'dır. Summary table nedir? Buradan gördüğünüz kimi bizim bayağı danıştığımız fundlar veya bondların risk seviyelerini gösteren bir datadır. Categorical datadır. 3 kategoriyadan ibarətdir. Ortalamadan aşağı riskli, ortalama riskli ve ortalamadan yukarı riskli. Bunların da sayı gösterilir. Ümumi 184 sample seçilmişti dediğimiz kimi. 59'u ortalamadan yukarı risklidir, 69'u ortalama risklidir ve 56'sı ise ortalamadan aşağı riskli kimi gösterilir. Gördüğünüz kimi summary table'da çetin bir şey yoktur. Sadece her bir kategoriyanın frequency'sini gösterir. Ve bir de percentage'ini, yani 184 tane bondun neçə faizi ortalamadan aşağı risklidir. 30 tam %43 faizi ve diğer faizler de burada gösterildi. Bir diğer example'da biz görebiliriz ki, USA'da ümumi əhalinin ödəniş formaları ve burada ancak percentage şeklinde gösterilir. Mesela 54 faiz insanlar çek vasıtasıyla ödəniş edirlər, 28 faiz elektronik, online ve diğer formalar. Contingency table. Contingency table kateqorik datanı organize eləməyin ikinci yoludur. Contingency table'da summary table'la demək olar eynidir. Bir fərqi var. Yəni burada patternlar olur. Məsələn, gördüyünüz kimi bu ayrı bir həmin bondların ayrı bir datasıdır. Bondlar iki kateqoriyaya bölünüb. Intermediate government bondlar ve short term corporate bondlar. Intermediate government bondlar 87 dənədir, digeri 97 dənə, ümumi 84 dənə. Eğer biz sadece total'a ve bunlara baksaq, bu olur summary table. Eğer bura əvvəlcədən bu bondları aldıqda əlavə ödəniş tələb edirsə, yəni fee charge edirsə, burada yes nova fee charge edir, eləmir ve bunların sayı da göstərilir. Bu artıq olur contingency table, çünki əlavə kateqoriyada bura əlavə olunur. Məsələn, burada görə bilərik ki, 184 bondun 130'u fee charge eləmir, 54'ü fee charge eləyir. Və bu fee charge eləməyən 130'un 77'si short term corporate-dir və 53'ü intermediate government-dir və digər formada görə bilərik. Digərlərində isə sadəcə burada hamısını faizlə göstərir. Yəni 184'ün neçə faizi həm fee charge eləyir, həm intermediate government-dir, 18,48 faizi. Ve diğer faizler. Burada ise görebiliriz ki sətir üzere faizler gösterilir. 39 faizi intermediate government'in fee charge eləyir, 60 faizi eləmir vesaire formada. Burada ise sütunlar şeklinde gösterilir faizler. Mesela 52 faizi short term corporate'dir, 47 faizi intermediate'dir ve fee charge eleyenlerin 37 faizi short term corporate'dir ve 62,96 faizi ise intermediate government'a aitti. Sonra keçək numerical data'lara. Demeli categorical data'lar için biz baktık summary table idi, bir de contingency table idi. Bunlar sadece table'lardır, vizuallaşdırma değil, organize edilir belirliyle. Numerical data'ları organize edilmək. Numerical data'lar stacked ve unstacked data olarak iki yerine ayıra bilərik. Stacked data burada gördüğünüz kimi yığcam datalardır. Bu datalara əsasən baxa bilərsiniz ki, iki kolumdur ve her bir kateqoriya bir kolumda, diğerinde value'lar gösterilir. Unstacked data'da ise daha geniş data'da değildir. Burada gördüğünüz gibi her bir kategoriye uygun variable'lar gösterilir vs.
Ordered array nedir? Order array datanı müəyyən bir order'a göre sıralayır. Məsələn, azalmadan artmaya doğru, artmadan azalmaya doğru vesaire formalarda. Soldakı example'larda biz şəhərdəki restoranlarda yeməklərin xərcini və şəhər ətrafı restoranlarda yeməklərin xərcinə baxa bilərik. Baxdığımız bu datalarda, burada hər arasında 50 dənə restoran göstərilib, amma biz müəyyən bir necə deyək, münasibət bildirə bilmirik. Çünki çox qarışıqdır rəqəmlər. Amma sağ tərəfdə ordered olunmuş hissədə baxa bilərik ki, şəhər restoranlarının da yeməyin qiyməti 21-dən 79 dollara qədərdir. Şəhər ətrafı 22-dən 68 dollara qədərdir və müəyyən qədər bizdə anlayış formalaşır. Məsələn, bizim büdcəmiz 45 dollara qədərdirsə, 45 dollara qədər neçə restoran olduğunu və s. görə bilərik. Keçək frequency distribution. Frequency distribution nədir? Bu da əslində digərləri kimidir, contingency və summary table kimi. Biz belə fərz edin ki, numerical dataları müəyyən kateqoriya kimi göstərdik, yəni klaslar kimi göstərdik. Bayaq burada baxdıq, 21-dən 79-a qədər city restaurantlar və suburban restoranlar isə 22-dən 68-ə qədər. Biz burada onları interval şəklində göstəririk. 20-dən 30-a qədər qiymət xərci olan, 30-dan 40-a, 40-dan 50-yə, 50-dən 60-a, 60-70-80. Bunlar klas adlanır. Və biz burada nə qədər klas qurmuş oluruq? 6 dənə klas qururuq. Hər bir klasa uyğun frequency-lər. Yəni bayaq da görmüşdük biz ki, summary table-da və yaxud da contingency table-da 87 intermediate government bondlar var idi. 97 dənə digər bondlar. Burada da yəni eyni şeydir. Klaslara nə qədər restoran düşür? 6 restoran bura düşür, 7, 19. Deməli ən çox restoran 40-50 dollar arasındadır qiymətlər. Suburban şəhər ətrafı frequency-lərə baxa bilərik. Yəni restoranların sayına. Burada da 17 hər birində restoran 30, 40 və 40 və 50 dollar arasındadır. Bunun hesablanmasını belə desək, çox çətin olacaq başa düşmək, ona görə bir example-la başa salaq. Keçək Excel-ə. Keçək example-a. Bizim variable-umuz nədir? Bizim bu videoya baxanların yaşları. Tutaq ki, 34 nəfər bizim videoya baxır. Həmin 34 nəfərin yaşlarını şərt olaraq qeyd etmişəm. Yəni, burada həqiqət əks etdirmir bu yaşlar. 19-25 yaş aralığında deyək ki, bizim videoya baxırlar. Və frequency distribution table qurmaq üçün biz əvvəlcə klasları müəyyənləməliyik. Bayaqki misalda 6 klas var idi. Yəni, onlar klası 6 seçmişdilər. Biz isə 5 seçək. Əsasən, klaslar nəyə uyğun burada? Aha, əgər klaslar sample size 50-dən kiçik isə 5-7 arasında seçilir. Bayaqki misal 50 sample size var idi, yəni 50 restoran var idi, orada 6 seçilmişdi. Bizdə 34 nəfər izləyici olduğuna görə, onların yaşları olduğuna görə biz gəlin 5 seçək klası, klasımız 5 olsun. Və interval width bunu silək. Aha. Interval width necə hesablanır? Orada düstur var idi. Yəqin ki, çox adam tanışdı düsturla. Çətin bir şey deyil. Maksimum minimum bilməliyi əvvəl. Bizdə maksimum 19-dur. Formula yazmıram. Minimumda minimum 19, maksimum isə 45. Üzr istəyirəm. OK. Artıq biz interval-ı hesablaya bilərik. Maksimumla çıxırıq minimumu və bunu klas sayına bölürük. Beləcə müəyyənləşdiririk ki, bizim interval width-imiz, yəni indi görəcəksiniz, 5.2, bu tam ədəd olmalıdır. Bunu round up edirik və 6 olur. Gəlin başlayaq table-ı qurmağa. Əvvəl klasları əsəriz. Müəyyənləməliyik. Minimum value-muz 19-dur və 19-dan class width 6 olduğuna görə 6-6 arta-arta gedəcək. Məsələn, 25, sonra 25-dən 31, sonra 31-dən 37-yə, 37-dən 43-ə,
43'ten sonunda 49'a. Bizim burada gördüğünüz gibi 5 klasımız oldu. Həmin klasların frequency müəyyənləşdirildi. Frequency nədir? Həmin klaslara düşən adamların yaşları. Nə qədər count da, yəni da qeyd edəcək sayı. Neçə nəfər 19-25 yaş aralığına düşür. 25-i daxil etmirik. Və bizdə 21 nəfər bu yaş aralığına düşür. Nədir? Count 25'ten 31 yaşa kadar seçmeliyiz. 25'ten 31 yaşa kadar 5 nəfər. Yine de 31'den 37'ye, 31'den 37'ye burada 4 nəfər ve 37'den 43'e, 37'den 43'e burada da 5 nəfər. Aslında ben düz edemedim. Burada count 37'den 43'e 3 nəfər olmalı. Aha. Ve burada bir nəfər düşür 43'den 49'a. Bu error'lar boş şeydi bu. Ignore edeyim. Aha. Artık biz frequency table'ı kurduk. 5 klas, 5 klasın hərəsində düşən insanların sayı. Və belə biz görə bilirik ki, bizim videoya ən çox baxanlar 19-25 yaş arasındadır. 5 nəfər isə 25-31 yaş aralığında baxır, sonra 1 nəfər 43-49 yaş aralığında bizim videoya baxır. Gəlin o biriləri də hesablayaq, sonra prezentasiyaya keçərik. Relative frequency də var. Relative frequency. Okay. Burada isə nisbi olaraq hər birinin burada total yazaq. Total 34'dür. Bunların hamısının weight'ini tapırıq. Burada məsələn 21 34 21 34-ə bölürük. Da faizindən tapdıq. Bura mən bundan əvvəl hesabladığıma görə percent'dir. Aha. 62 bərabərdir. 5-i bölək 34-ə. Nədir? 4-ü bölək 34-ə. Nədir? 3-ü bölək 34-ə. Və sonda 1-i 34-ə bölüb frekans tapırıq. Sonda da 1 olur bunların cəmləri. Bu niyə istifadə olunur? Frekansı həddindən artıq çox olduqda relative frequency ilə onları daha aydın görə bilməmiz üçün, məsələn burada 2 milyard filan olduqda artıq biz relative frequency ilə onları daha rahat görə bilərik. Sonra percentage. Percentage-də bunların faizləri göstərilir. 21, 34'ün neçə faizi 19-25 aralığına düşür vs. Adicə bunları faiz kimi göstərə bilərik. Ümid edirəm başa düşdünüz. Artıq onları bir-bir hesablamayaq. Bunları faiz kimi göstərsək. Okay. Burada da görə bilərik ki, 62% izləyici 34 nəfərdən 62% 19-25 yaş aralığındadır. Beləcə bunları başa düşdünüz. Ümid edirəm, çünki burada çətin bir şey yox idi. Biraz qarışıq ola bilər cumulative distribution. Cumulative distribution-da isə ümumiyyətlə iki kitaba baxdım mən. Hərəsində ayrı cür yanaşılıb. Birində lower limit, bu lower limit boundary, bu da upper limit boundary-dir. Lower limitdən aşağı neçə faiz göstərir? Məsələn, burada 0 faiz göstərir. Çünki 19-dan aşağıda 0 faiz, yəni 0 adam var. Sonra 25-dən aşağı 62 göstərilib. Sonra 31-dən aşağı 62 plus 15 göstərilib. Amma digər kitabda upper limitdən istifadə olunub. Biz də upper limitdən gəlin istifadə eləyək. Yəni 25-dən 25 yaşdan az olan izləyicilər bütün izləyicilərin 62 faizini təşkil edir. Sonra 31 yaşdan aşağı olan izləyicilər bütün izləyicilərin
15 plus istəyirəm 62 76 faizini. Bunu birazdan prezentasiyada görəcəyik, amma hamısını kalkulyat edək. 9 burada nəyi hesablayırıq? Artıq 37 yaşdan aşağı olan izləyicilər bütün izləyicilərin 88 faizini topluyuruq hamısını. Bərabərdir. Burada 43 yaşdan aşağı olan izləyicilər bütün izləyicilərin yenə də hamısını toplayırıq. 97 faiz və sonunda 49 faizdən 49 yaşdan aşağı olan izləyicilər bütün izləyicilərin təbii ki bunu hesablamağa ehtiyac yoxdur. 100 faizini təşkil edəcək. Faiz də yazaq. Aha. İndi isə gəlin buna bir də summarize eləyək. Biraz rənglərini dəyişək ki, maraqlı görünsün. Buna belə rəng görək və klasları da fərqli. Okay. Aha. Buradan yenə də biz ümumi summarize eləyək. Neylədik? Bizim variable'ımız bütün izləyicilərimizin yaşları idi. 34 izləyicimiz var. 34 izləyicimizin yaşları. Əvvəlcə onların minimum 19 yaş idi, maksimum 40-45 yaş idi. Klas tapdıq. Klasları necə tapırdıq? 5-20 arasında sample size'a uyğun olaraq göstərdiyimiz kimi klaslar müəyyən olunur. Biz klasımızı 5 müəyyənlədik. Çünki bizim sample size'ımız çox kiçikdir. Interval width'i necə tapdıq? Maksimumdan minimuma çıxıb klasların sayına böldük. Burada baxa bilərsiniz. 5.2 alındı və bunu həmişə round-up eləməliyik. Və 6 oldu bizim interval width'imiz. Interval width nədir? Bu klasların arasında olan rəqəm. Məsələn, 19-25 arasında 6, 6 arta-arta gedir. Və bizim klaslarımız müəyyən oldu. Yəni, categorical variable'daki kimi biz də numerical variable'ları bir növ categorical variable kimi göstəririk. Yəni, belə klaslar şəklində. Həmin klaslara düşən frequency-lərə baxa bilərik. 21 nəfər 19-25 yaş aralığına düşür, 5 nəfər 25-31 yaş aralığına düşür və s. Ümumi olaraq 31-34 nəfər var idi. Relative frequency-də isə bunları nisbi olaraq göstəririk 1-ə qədər. Percentage frequency-də hər birini faiz olaraq göstəririk. 34-ün neçə faizi 19-25 yaş aralığına və yaxud da 37-43 yaş aralığına 9 faizi düşür gördüyümüz kimi. Cumulative nədir? Cumulative-də isə hər bir upper limitdən, yəni bu sizdən asılı lower-dan da eləyə bilərsiniz. Bura 0 qoyarsınız, 100% bura çıxar və s. Görə bilərik ki, 25 yaşdan aşağı yaşda olan izləyicilər, ümumi izləyicilərin 62%-in, 31 yaşdan aşağı olan izləyicilər, ümumi izləyicilərin 76%-in və s. 87, 97 və 100% axırda olur. Cumulative biz sonda vizuallaşdırmada görəcəyik bəzi qrafiklərdə cumulative istifadə olunacaq, cumulative distribution. İndi isə keçək prezentasiyadan bunlara formal olaraq baxaq. Bunlar nə deməkdir? Təriflərinə filan nəzər yetirək. Biz yenidən bu example-a baxsaq, burada necə hesablanıb? Interval width 10 götürülüb, çünki maximum value burada gördüyümüz kimi 79 idi, minimum value isə 21 idi sitrəs sıralar üçün. Və onlar arasındakı fərq 58, onu 6 klas var burada, 6-ya bölüblər və round-up eləyib 10 ədədini alıblar və 20, 30, 30, 40 və bu klaslar arasında interval width 10 olub və city frequency-ləri həmin klaslara uyğun olaraq nə qədər restoran olub onları qeyd ediblər. Totalda 50 restoran var imiş. Deməli, suburban-da da eyni şəkildə hesablayıblar. Keçək relative frequency distribution və percentage distribution-a. Relative frequency distribution düzəltməyin bir səbəbi də iki fərqli datanın deməli müqayisə eləmək üçün daha rahat olur və böyük rəqəmlər olanda bunu müqayisə etmək o qədər də əlverişli olmur. Percentage distribution-da görə bilərik. Burada relative frequency-nin düsturunu da görə bilərsiniz. Hər bir klasda olan rəqəm totala bölünür. Və burada da eyni ilə baxa bilərik.
fərqlərinə. Məsələn, burada ən çox 0.38-dir, amma burada 0.34-dür, 2 dənə və s. Burada isə percentage-ləri görə bilərsiniz. Cumulative distribution. Cumulative distribution-da da burada lower limit dediyim kimi götürülüb. 20-dən az olan restoranların faizi sıfırdır, yəni yoxdur. 30-dan az olan restoranlar, ümumi restoranların 12 faizini və yaxud da burada 60-dan az olan restoranlar ümumi restoranların 82 faizini. Çünki burada 50-60 arasına düşən faizlər 40-50, 30-40, 20-30 və s. Sonda isə 80-dən aşağı 100 faizi, çünki sıfırda yox idi. Keçək vizuallaşdırmağa. Vizuallaşdırmada da categorical və numerical dataları ayırır. Categorical dataları vizuallaşdırmağa birinci toolu bar chart'dır. Bar chart nə edir? Fərqli kateqoriyaları bir-birindən ayırır barlarla. Histoqramdan fərqli olaraq bu vertikal olur və burada gəplər olur. Yəni histoqramda bir bitişik olmalıdır. Və biz dərsin əvvəlində qeyd etdiyimiz example-dan buna aid summary table-a da baxmışdıq. Bondların risk səviyyələri, ortalamadan aşağı, ortalama və ortalamadan yuxarı bondlar. Biz bu bar chart-la nəyi görə bilirik? Görə bilirik ki, ən çox bondların risk səviyyəsi ortalamadır və bu belə deyək, 70 bond ortalama risklidir. Ortalamadan yuxarı riskli isə 58 bond və ortalamadan aşağı bondlar 50 hardasa 6 bondu təşkil edir ümumi bondların. Keçək pay chart'a. Pay chart'da bar chart kimidir, prosta görünüşü fərqlidir. Yəni bunu bir tort kimi fikirləşsəniz, bunlar dilimlərdir. Bayaq bar chart'da dedik ki, ən çox average'dir. Burada da average risk ən çoxdur. 37.5% faizləri də göstərir. Vizuallaşdırma alətinin nasıl olaraq bar chart'ı fərqli formalarda da, üzr istəyirəm, pay chart'ı fərqli formada da düzəltmək olar. Bunları ayırmaq olar və s. Bunları içəridə göstərmək olar və s. Pareto chart. Pareto chart nə edir? Pareto chart bizə mühüm olan categorical variable'ları bizə göstərir. Və hara fokuslanmalı olduğumuza kömək edir, olmalı olduğumuza. Deməli, burada bir example ile göstərir. Ümumi olaraq ATM əməliyyatlarının tamamlanabilməməsinin səbəbləri. Fərqli səbəblər göstərib. ATM-in xarab olması, belə deyək, nəqd pul olmaması, düzgün pulun qeyd olunmaması, məsələn, qəpi ilə qeyd oluna bilər, bu düzgün sayılmır. Və yaxud da çox məbləğdə olsun. Həmin hesabda pulun olmaması, magnetic strip, hər bir kredit kartının arxasında qara bir lent var, onu nəzərdə tutulur, o oxuna bilmir. Kartın ATM-də sıxışıb qalması və səhv kodların yığılması. Biz buradan frequency-ləri və percentage-ləri görə bilərik. Bu summary table-dır. Pareto chart-ı düzəltmək üçün isə biz frequency-ləri müəyyən order-la ən çoxdan aşağıya doğru yığırıq. Ümumi olaraq 724 transaction qeydə alınıb, yəni bitirilə bilməyən transactionlar və onların percentage-ləri tapılıb, sonra da cumulative percentage-ləri, yəni Pareto chart-da isə həmin bu percentage-lər qeyd olunub və cumulative chart görə bilərik burada. Və buradan nə nəticəyə gəlirik? Deməli, burada 82.73% incomplete ATM transactions bu iki səbəbdən olur. Kartın sıxışıb qalması və magnetic strip-in, yəni o qara lentin oxuna bilməməsi. Əsas 82% çox böyük rəqəmdir, yəni iki səbəbdən olur ATM-də. Digərləri isə cüzi miqdarda olub və s. Side by side bar chart isə elə bar chart kimi də prosta burada əlavə patternlər olur. Əvvəldə contingency table-da baxmışdıq buna. Interpretation-a gələndə deyə bilərik ki, fee charge olan bondların deməli 35% intermediate government bondlar, hardasa 20 faizi yox, 35 dənəsi intermediate government və o 15-16 dənəsi isə short term
bondlardır. Feature olunmayan bondların ise 78-79 ədədi. Short-term corporate bondlardır. 52-53 nəsi isə intermediate government bondlardır. Bu da Barsar kimidir. Keçək indi numerical dataların vizuallaşdırılmasına. Birinci sistem and leaf display. Sistem and leaf display'də biz demək olar, indi birazdan histograma keçəcəyik. Histogram kimidir bu da. Bunları frekvensi klaslar kimi fikirləşə bilərsiniz. Bunlar da frekvensilər kimi. Məsələn, restoran kostları, xərcləri qeyd olunub burada. 3 dollar, 4 dollar arasında olan bir dənə restoran kostu var, restoran var. 4-5 dollar arasında 5 dənə, 5-6 dollar arasında 4-5, 5-9. Yəni necə eləyirlər? Birinci rəqəmi bura yazırlar, sonraki tamları isə digər leaf tərəfinə yazırlar və biz də bunların frekvensini bir şəkildə görə bilirik. Bundan heç demək olar, istifadə olunduğunu görməmişəm. Ola bilər çox istifadə olunur, amma mənim rastıma çıxmayıb. Histogram ən önəmlisi bəlkə də bunların histogramdır. Çünki histogramdan çox istifadə olunur. Histogram nə edir? Bu da bar chart kimidir, burada gördüyünüz kimi. Vertical barları vertical göstərir və bir-birinə aralarında gap olmur. Burada frequency və yaxud da percentage-lər olur. İndi burada frequency olub. Bizim sample size 34 olduğuna görə bayaq ki və hər bir klas içində maksimum value 21 olduğuna görə frekvensiləri 25 qoyub limit olaraq. Burada isə bizim videoya baxanların deməli yaşları. Bayaq Excel-də düzəltdiyimiz həmin frequency distribution, həm də relative percentage cumulative distribution-ı bura əlavə eləmişdik. Mən bunu əvvəldən eləyib prezentasiyaya qoyduğuma görə bu fərqli formada görə bilərsiniz, amma yazılış cəhətdən hamısı eynidir. Histogramı düzəldəndə isə niyə bunlar bərabər oldu? Çünki klaslarda 25-i daxil elədi 19-25 yaş arasına və bu value 22 oldu, yəni frekvensi. Digərində isə bu 25-i bura daxil elədiyinə görə ikisi də 4 oldu, digərləri isə 3 və 1 və s. Deməli, histogramın interpretation-ına gələk. Videoya baxanların ən çoxu 25 yaşa qədər olan insanlardır. Deməli, onların sayı 22-dir. Yaxud da 21. Mövzumuz bu deyil, ona görə əsas nə demək olduğuna baxaq. Ən az isə 43-49 yaş arasında olan insanlar videoya baxırlar, bir insan baxır deyək. 25-31 arasında yaş arasında olan insanların 4-ü, 31-37 yaş arasında olan insanların 4-ü bizim videoya baxır və bizim videoya baxanların 37-43 yaş arasında olanları 3 nəfər təşkil edir və s. belə demək olar. Yəni, frekvensilər buradadır, klaslar burada, hər bir klasa nə qədər necə deyə, value düşür, belə deyə bilərik. Burada da chartlar da qoymaq olar, kumulyativ və s. Percentage polygon. Percentage polygon nədir? Əgər bizim 2 variable-ımız varsa və yaxud da 2 və daha çox variable-ımız varsa, onu histogram kimi göstərmək mümkün olmur. Orada overlap-lər olur, yəni bir-birinin üstünə düşür və biz onu interpret edə bilmirik, yəni görə bilmirik. Buna görə də percentage polygonlardan istifadə olunur. Restoran example-ına dönürük yenə. City frequency. Şəhər və şəhər ətrafı restoranlarda yeməyin xərci deyə. Bayaq ki, table-dir bu da. Və biz buradan nə nəticəyə gəlirik? Deməli, city restoranlarda haradasa 40, əsas qiymət aralığı 40-50 aralığına düşür. Buradan da görə bilərik, 19-40-50 arasında maksimum vəlidir. Burada da vizual şəkildə görə bilərik ki, ən çox percent şəkildə göstərir. Bayaq frequency şəkildə göstərmişdir Instagram, burada percent şəkildə göstərib. Digərində isə suburban-da haradasa 30 və burada da 55-60 arasında olan restoranlar daha çox faizi təşkil edir. Dollar arasında olanda, yəni haradasa 30
və 50 arasında deyək. Buradan da görə bilərsiniz 30-50 arasında 17-17 restoranlar var. Ümumilikdə 34 restoran. Yəni ümumi restoranların hardasa 30 əksəriyyəti bu aralığa düşür. Bu isə percentage polygon. Ocaev ya da cumulative percentage polygon. Burada nə edir? Bayaqkını cumulative percentage şəklində göstərir. Biz buna baxmışdıq daha əvvəl. Və onların artım tempini burada görə bilərik. Bunu necə interpret edirik? Deməli, götürək 60 dolları. Burada 80 ümumi sit restoranlarının 80% 60 dollardan aşağıdır. Amma suburban restoranlarının 85% deyə 60 dollardan aşağıdır. Digər formada ümumi sit restoranlarının 62% 50 dollardan aşağıdır. Ümumi suburban restoranlarının isə hardasa 78-79% 50 dollardan aşağıdır. Bu nəticəyə gələ bilərik ki, suburban şəhər ətrafı restoranlarda yeməyin qiyməti daha ucuzdur, nəinki sit restoranları. Onsuz da bunu burada da görə bilərik. Yəni rəqəmlərdə görə bilərik ki, 30-40 arasında 17, burada isə 7 rəqəm düşüb. 70-80 arasında hətta suburban-da restoran yoxdur. Sonra keçək time series plot-a. Time series plot-da necə olur? Y oxunda value-ları göstərir. X oxunda isə illəri. İllər üzrə artma və azalma aralığına baxa bilirik xətlərdə. Hər bir variable-ı göstərir. Məsələn, 1995-ci ildə bunlar 95-dən 2019-a qədər top filmlərin qazandığı gəlirlərdir. Bunları bir saytdan götürmüşəm. Deməli, 1995-ci ildə olan filmin gəliri hardasa 10 milyard idi. 96-da bu qədər, 97, 98 hər birinə nöqtələr qoyub sonraları birləşdirib ümumi bir xətt çəkirik və bu xəttdən görə bilərik ki, ümumi artım qeydə alınıb, amma hardasa 2012-12-dən 2013-ə qədər azalma olub və sair digər hallarda biz müşahidə edə bilərik. Bu da çətin bir şeydir. Sadəcə value-ları və illəri qoyursunuz. Məsələn, Azərbaycanın əhalisini qoysaq, 90-cı ildən bu yana hər bir 90-cı ildə bu qədər, nə bilim, neçənci ildə bu qədər, axırda 2020-ci ildə 10 milyon filan qoysaq, orada da artımı görə bilərik. Ümumi bu vaxt ərzində, yəni illər ərzində, aylar ərzində və s. əsasən əhatə edir. İki numerical variable necə vizuallaşdırırıq? Bunu scatter plotla eləyirik. Deməli, onlar arasındakı əlaqəni ölçür. Yəni, müsbət, mənfi və yaxud da neytral, yəni əlaqə yoxdur. Biz burada GPA və SAT skorlarını müqayisə edəcəyik. Nə qədər observationımız var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 nəfər student götürülüb və onların hər birinin SAT skorları və GPA-larına baxılıb. Deməli, buradan bir xətt çəksək düz ortadan, biz görə bilərik ki, GPA və SAT arasında strong və positive relationship var. Bu nə deməkdir? Deməli, SAT skor artanda GPA də artır. Scatter plotu necə düzəldirik? Hər bir tələbəni, məsələn, birinci tələbənin SAT skoru 470, GPA-si isə 2.2-dir. Digərinin burada 570, GPA isə 3.1-dir və SAT arttıqca GPA-nin də arttığını müşahidə edirik. Əgər əlimizdə kifayət qədər sample size olsa, biz gələcək təxminlərdə deyə bilərik ki, GPA daha çox olan tələbələrin SAT skoru daha yüksək olur və s. Gələcək dərslərimizdə bunu geniş müqayisə edəcəyik, geniş müzakirə edəcəyik, özür istəyirəm. Regression-da, digər correlation tapanda və s. Bu mövzulara toxunacağıq. Ümumi datanın vizuallaşdırmasında biz nələrə baxdıq? Categorical dataları vizuallaşdıranda bar chart, pie chart, the Pareto chart və side by side bar charta nəzər saldıq.
Numerical datalarda stem and leaf, display, histogram, percentage polygon, ogive və yaxud da cumulative percentage polygon, time series plot və scatter plota nəzər saldı. Və burada isə hər bir nələrə baxmışıq, dataların organize eləmək, ordered, frequency, distribution, numerical variable'larda, cumulative percentage, relative frequency və s. Excel'de bunları eləmişdik. Categorical'larda isə summary table, contingency table və s. Vizuallaşdırmada da bayaqki buradakı kimidir s. Şimdi bu qədər. Çalışacağım Excel'de bunları necə eləyirik, ona baxaq və bizim Choice is Yours şirkətinin şirkətində öz vəzifəmizi necə icra etmişik, ona nəzər salacaq Excel'de. Bütün bu vizuallaşdırmaları eləməyə çalışacağıq. Sağ olun, salamat qalın.